Amma ilk dəfədir ki, xəstələrin yox həkimlərin problemləri, xəstəlik yox həkimlərin problemləri haqqında bir sual eşidirəm. Həkim olmayan və yaxud hətta ginekoloqların arasında belə tibb fakültəsi məzun olmayıb, dırnaq arasında nömrə bir ginekoloq kimi tanınan həkimlər var. Bina göstərirlər, yeni xəstəxana açıldı, hər türlü şərait yaradıldı. Tibb xidməti binadan ibarət deyil. Bu da hamının bildiyi problemlərdir, amma bu ən çox həkimin başında çatır. Ona görə bu günləri xəstələr kimi həkimlər də Allahın önündə qalıb belə deyək. Yəni əgər bir ağırlaşma baş veribsə, dərhal həkim günahkar zənn edilir. Dərhal həkim günahkar kimi göstərilir. Halbuki o ağırlaşma baş verməsi həkim nəyisə səhv etmiş mənasını daşımır. Ağırlaşma həkim hər şeyi düz edibsə də ola bilir. Bu da nəyə gətirib çıxardır? Yaxşı həkimlər ölkədən gedirlər və yaxud da ki, heç kim riskli sahələrlə məşğul olmaq istəmir. Elə ancaq yüngülvari terapevtlik. Mən terapevt işi yüngüldür, asandır demirəm. Amma eyni ixtisasda belə, yəni bizim də ixtisasın terapevtik tərəfləri var da, daha yüngül işlərlə məşğul olmağa meyil edir. Samballı əməliyyatlardan qaçırlar həkimlər. Və həmin xəstələr deyirlər ki, Azərbaycanda həkim yoxdur. Azərbaycanda həkim var, dəyərini tapmır və hər ən kiçik ağırlaşmada birbaşa dünən Allah kimi göstərilən həkim bugün xalq düşməni elan edilir ki, bu səhnəni biz əslində bütün sahələrdə görürük. Bugün Azərbaycanda Allah olub sabah yerlərə vurulmaq gündə, hər gün gördüyümüz, gündəmdə gördüyümüz bir məsələdir. Yəni, həkimlərin təşkilatlanmağından gedirsə söhbət, haradasa haqlısınız, bəli. Baxırıq televiziyalara elə ancaq reklamlardan ibarət, ancaq pozitiv tərəflər nümayiş etdirilir. Amma, məsəl üçün, bu da baş verə bilər, bu cür pis olaylar da ola bilər deyə heç həkimlərin dilindən belə bir şey eşitmədik. Həkim mənə ola biləcək risklər barədə məlumat verdi, mən məlumatlandım. İmzanı atıram ki, mən məlumatlandım. Çünki məlumatlandırmaq bir hüquqi vəzifədir. Ağırlaşma ola bilər və ağırlaşma cinayət deyil. Amma məlumatlandırmamaq artıq bir səhlənkarlıqdır. Vəzifəni sona qədər yerinə yetirməməkdir. O fikrinizi anladım və onunla razıyam. Bəli, biz qeyri-professional məsləkdaşlarımızın, kollegalarımızın da haradasa ucbatından əziyyət çəkirik. Bəli. Ciddi bir ehtiyacı olmadan ginekoloqa gələn görmüsünüz? Bir dənə mənim ağrılı yerim arzu olunmaz hamiləliklərdir. Arzu olunmaz hamiləliklərin biz qabağına keçə bilmirik də. Yəni, il olub 21-ci əsrin 21-ci ilindəyik. Hələ də qadınlar qorunmaq istəmirlər və hamilə qalanda elə danışırlar ki, elə bil ki, haradansa hamilə qaldım, necə olsa bir möcüzə baş verdi. Halbuki hamilə qalmaq qadının çoxalma funksiyasının bir parçasıdır və çoxalma da insanın iç instinktindən biridir də. Yəni, gündə necə 3 dəfə yiyirsənsə, ayda bir dəfə hamilə qala bilərsən. Yox, təbiət qadına, qadın həm də bir bioloji varlıqdır və təbiətin bir parçasıdır. İstəyirsə 15 dənə uşaq sahibi ola bilər. Bizim bunu qınamağa ixtiyarımız yoxdur. Amma istəmirsə, abort elətdirəcəksə, o zaman öz sağlamlığını riskə atmasın. Çünki abort bir cərrahi əməliyyatdır və müəyyən risklər daşıyır. Qorunsun, öncədən düşünsün. Bu hormonal tabletka da mən onu içmək istəmirəm. Qonşumuz və ya xala qızın əmsi nəvəsi deyib ki, bunun ziyanları var, deməsin. Hormonal tabletka dediyimiz o qoruyucu tabletkaların qoruyucu effekti elə nəyə desən deyər. Bir sürü başqa faydaları da var. Onlardan da içmək olar, spiral da qoydurmaq olar, başqa mexaniki vasitələrlə də qorunmaq olar. Gənc qızların ginekoloqa getməsinə yenə də pis baxırlar, yoxsa? Ümumiyyətlə, bizdə hər şeyə pis baxırlar. Hətta pis baxmayana da pis baxırlar. Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Sağlıq olsun verilişindəsiniz. Bugünkü qonağımız mama ginekoloq Rəşad Sultandır. Rəşad Sultan eyni zamanda silahlı qüvvələrin kapitanı və keçən il Qarabağın işğaldan azad olunması uğrunda gedən haqq davamızda 44 günlük müharibənin iştirakçısı olub, hərbi həkim kimi. Eşq olsun sizə. Sizə çox maraqlı və məzmunlu suallarımız var. Rəşad doktor, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Xoş gəlmisiniz. Studiyamızda sizi görməyə çox şadım. Çox sağ olun. Rəşad doktor, bu günlərdə elə həm hərbi həkim kimi, həm də eyni zamanda ginekoloq kimi çox harmonik bir status yazmışsınız Facebookda. Yazmışsınız ki, müharibə normal doğuş kimidir. Hə. Buna bir aydınlıq gətirərdiniz. Yəni, orada nə demək istəyirdiniz? İkincisi, ümumiyyətlə doğuş prosesi, yəni bir riskli vəziyyətdir.
uzun müddət gözləyirsən, bir sonu bir belirsiz bir süreçdir. Sonu qalibiyyət də ola bilər, məğlubiyyət də ola bilər. Düzdür, təbii doğuş 80-90% hallarda təbii bir proseslə nəticələnir, yəni problem olmur. Müharibə isə problemlərlə, risklərlə, ölümlə, itkinlə, qanqada ilə dolu bir vəziyyətdir. Amma yəni belirsizlik baxımından, səksəkədə gözləmək baxımından bunu bu şəkildə deməyə çalışdım ki, yəni daim tətikdə gözləyirsən ki, indi nəsə olacaq, nəsə olacaq, nəsə olacaq və o gözlənti insanı çox yorur. Məsələn, son zamanlarda hamı doğuşdan qaçır. Xəstə, pasiyent özü də, yaxınları da səbirsizlik göstərirlər. Və biz həkimləri də, biz ginekoloqları da qınayırlar ki, doğuşdan qaçır, hamı kesara üz tutur. Bunun əslində bir nömrəli səbəbi mənim qeyd elədiklərimdir. Yəni, o səksəkədə gözləmək insanı yorur deyə, mən onu pasiyentin, hamilənin yaxınlarında da hiss edirəm. 5 dəqiqədən bir, yarım saatdan bir zəng edirlər ki, nə oldu, həkim doğmadı. Niyə görə onlar elə edirlər? Onlar bilsələr ki, onların xəstəsi, yaxınları hansısa oteldə istirahat edir, hansısa otaqda divanda uzanıb televizora baxır, belə narahat olmazlar. Bilirlər ki, o qızları, gəlinləri orada sancı çəkir, ona görə narahat olurlar. Müharibə də belə bir şeydir. Yəni, bilirsən ki, daim hardasa bir narahatlıq var, o narahatlıq 5 dəqiqə sonra sənin olduğun yerə də bir mərmi düşə bilər, sən hücuma keçə bilərsən, sənin üstünə hücuma keçə bilərlər. O narahatlıq uzun müddət, o dəqiqə, o an bir problem olmasa belə, o anda bir bombardıman olmasa da, bir aktiv döyüş olmasa belə, yenə də o narahatlıq insanı bir türlü rahatlıq imkan vermir. Yəni ona rahatlıq adamı gərgin və yorur, gərginlikdə saxlayır. O baxımdan belə bir bənzətmə apardım. Necə fikirləşirsiniz? Bugünkü gündə Azərbaycanda bir ginekoloqların gündəmində olan ən vacib bir qayğı nədən ibarət? Həllini, düzəltməsini, kaş ki bu məsələ düzələrdir dediyiniz bir məsələ. Mən 12 ildə Azərbaycanda işləyirəm. Elə gəldiyim ilk gündən etibarən, ixtisas təhsilimi Türkiyədə almışam. Gəldiyim ilk gündən etibarən elə mediada bu və ya digər verilişlərin qonağı oluruq. Hər məclisdə, hər çəkilişdə müxtəlif suallar verirlər öz işimlə əlaqədar. Amma ilk dəfədir ki, xəstələrin yox, həkimlərin problemləri, xəstəlik yox, həkimlərin problemləri haqqında bir sual eşidirəm ki, hansı ki, əslində biz həkimlərin öz aramızda daim müzakirə etdiyimiz, daim danışdığımız bir mövzu elə öz problemlərimizdir, aydın məsələdir, xəstəliklərlə yanaşı olaraq. Həkim və sırf ginekoloqların problemləri nədən ibarətdir? Bugün Azərbaycanda tibb ayrı-ayrı klinikalar, ayrı-ayrı həkimlər inkişaf etsə də, hər sahədə, bir çox sahədə olduğu kimi tibbdə və səhiyyədə də sistemsizlik bizi çox yorur. Həm tibb təhsilinin standart olmaması, yəni hər diplomu alan həkim deyil, ginekoloq deyil təəssüf ki, bugün ölkəmizdə. İş ondadır ki, diplomu olmayan da, həkim diplomu olmayan, yəni Azərbaycan Tibb Universiteti məzunu olmayan və yaxud xaricdəki tibb universitetlərindən, tibb fakültələrindən məzun olmayıb da, hansısa bilinməyən bir özəl hardansa məzun olan, özünü həkim deyən, xüsusilə bunu psixoloq və kosmetoloqların arasında görürük, adlarının əvvəlinə bir dırı yazıb sosial mediada özlərini reklam edirlər. Həkim olmayan və yaxud hətta ginekoloqların arasında belə tibb fakültəsi məzun olmayıb, dırnaq arasında nömrə bir ginekoloq kimi tanınan həkimlər var. Bu məsələlərdən tutmuş. Bu təhsildə standartın olmaması, səhiyyədə standartın olmaması nədir? Əslində harasından başlayasan, harasında bitirəsən, adam özünü bilmir. Heç bunu izah eləməyə ehtiyac yoxdur. Səhiyyədə standartın, səhiyyənin təşkilində standartın olmaması, hər gün özünüz görürsüz yəni onsuz da. Sığortanın, icbari sığortanın bir türlü otura bilməməsi. Ondan sonra mən biraz tibbi qoyub İctimai məsələlərdən danışmağa başladım, amma sualı həkimlərin problemi nədir deyə qoydunuz, mən də ona görə izah edirəm ki, yəni həkimlərin problemi budur, yəni standartın, sistemin olmamağı, xəstələrdə bununla əlaqədar yaranan hardasa haqlı inamsızlıq, bu inamsızlığın yaratdığı saysız-hesabsız, mənasız suallar və sürekli bir teyid etmə, deyilən sözü teyid etmə, dəqiqləşdirmə çabaları. Və bu inamsızlıqla əlaqədar ən xırda bir ağırlaşmada belə, hətta ağırlaşma olmayanda belə, ağırlaşmaya hər hansı bir şikayətdə belə dərhal xəstələrin artıq həkimə ilk vizitlərindən belə aqressiv olması, bundan başqa ola biləcək ağırlaşmalarda həkimlərin sığortalanmamış olması
Sonra tibbi xidmət göstərərkən əl altında lazım olan avadanlıqların şəraitlərinin olmaması, xüsusilə dövlət xəstəxanalarında və xüsusilə də bölgələrdə. İndi bəli, mediada sayısız hesabsız görürük, bina göstərirlər, yeni xəstəxana açıldı, hər türlü şərait yaradıldı. Tibb xidməti binadan ibarət deyil. Söhbət məhz maddi təchizatdan gedirsə, günlük cari təchizat olmalıdır. Ona görə, yəni bu başlasan bitməz. Ona görə onsuz da hamının bildiyi problemlərdir, amma bu ən çox həkimin başında çatdırır. Çünki məsuliyyəti daşıyan xəstəyə cavabı verir. Əlbəttə ki, xəstə bu problemləri hiss edir, amma xəstəyə cavab verməli olan həkim olur. Xəstələr özəl klinikalarda işləyirik, az çox şəraiti olan özəl klinikalarda işləyirik, hansı ki qapıdan girən xəstə tərəfindən maliyyələşir bütün tibbi xidmət. Başqa sözlə desək, sadə dildə desək, pulunu xəstə verir. Öz müalicəsinin gördüyü tibbi xidmətin pulunu özü verir, özü ödəyir. Bu, bazar iqtisadiyyatının tələbinə baxımından normaldır. Amma xəstə qəpik-qəpik topladığı vəsaiti bir əməliyyat qiyməti olaraq hesablayır, bir müayinə müalicə qiymətini qəpik-qəpik hesablayıb verir. 3 manat, 5 manat artıq xərci çıxanda artıq aqressivləşir. Niyə görə artıq xərc çıxmalıdır ki, məni dinləyən bir tibdən uzaq bir pasiyent, xəstə yaxını belə deyə bilər? Çünki insan orqanizmi gözlənilməzdir. İnsan orqanizminin nə olacağı bəlli deyil. Yəni, hər hansı bir müalicəyə cavab verməyə bilər, ağırlaşma ola bilər ki, hər ağırlaşmada həkim səhifə axtarmaq lazım deyil ki, axtarılır təəssüf ki. Ondan sonra bir diaqnostik prosedura eləyərsən, məsələn, bahalı bir diaqnostik prosedura, maqnit rezonans tomografiya eləyərsən, onun sonucuna görə başqa bir analiz lazım gələ bilər. Məsələn, pozitron emisyon tomografiyası lazım gələ bilər ki, nə bilim 800 manatdır, 1000 manatdır. Yəni yəni xəstənin əlavə xərci çıxa bilər. Bir biopsiya lazım gələ bilər. Xəstənin əlavə xərci çıxa bilər ki, xəstə bunu nəzərdə tutmamış ola bilər. Yəni travma, mən hələ planlı müayinə və müalicələrdən danışıram. Bir travması var, kəskin apendisit var, kəskin iltihabı, ginekoloji xəstəliklər var və s. Ona görə bədxasiyyəli şişlər var. Ona görə bu günləri xəstələr kimi həkimlər də Allahın ümidinə qalıb, belə deyək. Problemlərdən soruşduğunuzda onlardan danışdım. Bir də işin, bir də biz yenə də deyirəm, hüquqi cəhətdən də sığortalanmamışıq. Bizim hər işin bir alqoritmi olduğuna görə, maşın sürməyin bir yol hərəkəti qaydaları olduğu halda o vardır. Bir cümləni belə qurum. Və biz o yola hərəkəti qaydaları çərçivəsində hərəkət etmişiksə, buna baxmayaraq qəza baş veribsə, biz o yol hərəkəti qaydalarına əməl etmişiksə, biz günahkar deyilik. Qəza başqa səbəbdən, başqa yerdə günahkar axtarılır. Bu həyatın hər sahəsində belə olmalıdır. Kim ki öz üzərinə düşəni görübsə, o artıq avtomatik günahkar deyil, cinayətkar deyil. Amma həkimliyə təəssüf ki, belə yanaşılmır. Yəni, əgər bir ağırlaşma baş veribsə, dərhal həkim günahkar zənn edilir, dərhal həkim günahkar kimi göstərilir. Halbuki o ağırlaşma baş verməsi həkim nəyisə səhv etmiş mənasını daşımır. Ağırlaşma həkim hər şeyi düz edibsə də ola bilir. Bu ağırlaşmalar dünyanın tibbi ədəbiyyatında göstərilir. Amerikada da belədir, Avropada belədir. Misal üçün, keysəriyyə əməliyyatlarında 1% hallarda, əslində 1% deyil, 5-6% hallarda uşaqlığın iltihabı baş verə bilər. Yəni, infeksiyalaşa bilər uşaqlıq. Bu məlumat statistika Amerika, Avropada göstərsə, o ideal şəraitdə belə bu olursa Azərbaycanda niyə olmasa? Amma Azərbaycanda gəlir ana, valideyn, yoldaş, gəlir deyir ki, mənim yoldaşıma, mənim xəstəmə infeksiya salmışsınız və budur sizin günahınızdır. Əməliyyatı siz eləmişsiniz, əməliyyatdan sonra qızdırma qalxıbsa, uşaqlıqda iltihab baş veribsə birbaşa sizin günahınızdır. Özlüyündə özünü haqlı hesab edir, amma bunu dəyərləndirəcək obyektiv ekspertiza və obyektiv hüquqi yanaşma nın eksiklikləri bizi çox yorur. Problemlərimizdən biri də budur. Hüquqi cəhətdən sığortalanmamışıq. Ona görə də gecə gündüz necə eləyək ki, ağırlaşmamış olmamış, amma olanda olur. Bu yorur. Bu da nəyə gətirib çıxardır? Yaxşı həkimlər ölkədən gedirlər və yaxud da ki, heç kim riskli sahələrlə məşğul olmaq istəmir. Elə ancaq yüngülvari terapevtik. Mən terapevt işi yüngüldür, asandır demirəm. Amma eyni ixtisasda belə, yəni bizim də ixtisasın terapevtik tərəfləri var da, daha yüngül işlərlə məşğul olmağa meyil edir. Samballı əməliyyatlardan qaçırlar həkimlər və həmin xəstələr deyirlər ki, Azərbaycanda həkim yoxdur. Azərbaycanda həkim var, dəyərini tapmır və hər ən kiçik ağırlaşmada birbaşa dünən
Allah kimi göstərilən həkim bugün xalq düşməni elan edilir ki, bu səhnəni biz əslində bütün sahələrdə görürük. Bugün Azərbaycanda Allah olub sabah yerlərə vurulmaq gündə, hər gün gördüyümüz, gündəmdə gördüyümüz bir məsələdir. Deyirsiniz ki, ağırlaş, dünyanın hər yerində ağırlaşmalar var, amma o xəbərlərdə deyildiyi kimi, dünya birliyi, xarici ölkələr bu ağırlaşmaları oranın xalqı qəbul edir. Amma Azərbaycandakı xalq isə qəbul eləmirsə, sizcə bu deməkdir mi ki, belə başa düşmək olarmı ki, həkimlər bir cəmiyyət olaraq, bir assosiativ bir şəkildə bu ağırlaşmaları insanlara anlatmaq və yaxud da onların qəbul etmələrini təmin etmək üçün yetərincə iş görmürlər. Bu, belə başa düşmək olar. Yəni, həkimlərin təşkilatlanmağından gedirsə söhbət, haradasa haqlısınız, bəli. Çünki, təşkilatlanmaq olar. Xarici müsahibələrə baxıram, özüm ingiliscə olsun, fərqli dillər rusca olsun. Orada baxıram, görürəm, məsəl üçün, xarici cərrahlar rahat bir şəkildə danışırlar ki, mən 300 əməliyyat edirəm və onun il ərzində 6 dənəsinin ölüm hadisəsi var. Bəli, tamamilə doğrudur. Bunun üçün mənim heç bir problemim olmadı. Bəli. Amma bizdə, yəni həkimin dünyası dağılır. Əgər hətta 1000 əməliyyat eləsə belə, bir dənə bunun ölüm əlindən bir xəbər. Ölüm nə deyə, yaran bir ucundan bir irin axandı, onu böyük bir problemə çevirir. Demək istəyirəm ki, bəlkə həkimlərdən nəsə bir şey yetərincə bir iş görmürlər, bir assosiativ olaraq, bir təşkilatlanma baxımı və yaxud da cəmaatla düzgün körpü qurmurlar ya da əvvəlcədən insanları olacaqlarla bağlı barışdırmaq, lazımı marifləndirmə aparmaq ki, bu cür hallar. Çünki baxırıq televiziyalara elə ancaq reklamlardan ibarət, ancaq pozitiv tərəflər nümayiş etdirilir. Amma, məsəl üçün, bu da baş verə bilər, bu cür pis olaylar da ola bilər deyə heç həkimlərin dilindən belə bir şey eşitmədik. Mən anladım sizin nə demək istədiyinizi və sizin dediyiniz məsələ, bunun elmi və tibbi və hüquqi adı risklərin öncədən bildirilməsidir. Bu qədər sadə bir cümlə. Risklərin, əməliyyat risklərinin, müalicə risklərinin öncədən bildirilməsi, siz məsəl üçün bir ağıllı bir addım kimi deyirsiniz də, bu bir inisiativ təşəbbüs kimi deyirsiniz. Amma bu həm də eyni zamanda, həm də bir hüquqi zorunluluqdur, məcburiyyətdir. Yəni, həkim əməliyyatdan qabaq, xəstəyə həmin əməliyyatın risklərini bildirmək məcburiyyətindədir. Hər bir xəstə əməliyyatdan qabaq bir kağıza qol çəkir. Çox adam, bəziləri bunu heç oxumur, bəziləri də elə bilir ki, bu həkimi və klinikanı məsuliyyətdən qurtaran bir və yaxud prosedur qaydasıdır və yaxud məsuliyyətdən qurtarmaq üçündür. Elə deyil, bu sadəcə bir bilgiləndirmə formudur. Bilgiləndirmə formu nə deməkdir? Yəni, mən keysəriyə olarkən, indi öz sahəmdən danışıram, uşaqlığın çıxarılması əməliyyatı olarkən, bilirəm ki, yaxınlıqda yerləşən orqanlar zədələnə bilər, qanaxma ola bilər, infeksiya ola bilər. Həkim mənə ola biləcək risklər barədə məlumat verdi, mən məlumatlandım. İmzanı atıram ki, mən məlumatlandım. Çünki məlumatlandırmaq bir hüquqi vəzifədir. Ağırlaşma ola bilər və ağırlaşma cinayət deyil. Amma məlumatlandırmamaq artıq bir səhlənkarlıqdır. Vəzifəni sona qədər yerinə yetirməməkdir. Ona görə və siz haqlısınız ki, bəli, hamı özünü reklam edir, amma heç kim demir ki, məndə arada ağırlaşma da ola bilər. Olub deməsinlər, amma heç olmasa bu əməliyyata əsasən ağırlaşma ola bilər. Bu bizim çoxsaylı kolleqalarımızda da var. Yəni, düz deyirsiniz. Bir də ona görə mən bayaq dedim ki, xəstələrdə haradasa haqlı, haradasana çıxa da bilərəm, haqlı bir inamsızlıq da var. Yəni, inamsızlıq xəstələrdə, pasiyentlərdə olan inamsızlıqda pasiyentlərin özlərini, xalqda olan bir ümumiyyətlə, mən özümdən bir sitat gətirəm. Bir sözüm var. Bir məsələ kütləvi hal alıbsa, orada fərdləri günahlandırmağın yeri yoxdur. Orada bir kütləvi bir səbəb axtarmaq lazımdır. Əgər pasiyentlərdə bizə qarşı bir inamsızlıq varsa, orada fərdlərdə, pasiyentlərdə günah axtarmağın mənası yoxdur. Orada demək ki, ya sistemdə, ya da bizim özümüzdə bir yanlış var. Əslində, tibb təhsilinin standart olmaması deyəndə mən elə böyük bir həkim kütləsinin də standart yetişməməsini, işin tibbi tərəfləri bir yana, hüquqi tərəflərini, prosedur tərəflərini də professionalca yerinə yetirməməsini nəzərdə tutmuşdum. Yəni, arada nə olur? Qurunun oduna yaş da yanır. Yəni, bunu atalar sözü ilə, məsələlə belə ifadə edə bilərik həkimlərin əziyyətinin bir adı da budur. Qurunun oduna yaş yanır. 90%-lik, 80%-lik işində professional olmayan bir
işçi kütləsinin, bir sənətkar deyək də, sənətkar kütləsinin ucbatından yerdə qalan 5-10-15-20%-lik işini professionalca görənlər də əziyyət çəkir, inamsızlıqla qarşılaşır və s. Yəni, mən sizinlə o fikrinizi anladım və onunla razıyam. Bəli, biz qeyri-professional məsləkdaşlarımızın, kollegalarımızın da hardasa ucbatından əziyyət çəkirik. Bəli. Ciddi bir ehtiyacı olmadan ginekoloqa gələn görmüsünüz? Ciddi bir ehtiyacı olmadan gələnlər olur. Bəli, bizim cəmaat bilinçsizdir, bizim cəmaat öz sağlamlığın qeydinə qalmır fikri ilə razı deyiləm. Başqa toplumlardan çox görməmişəm, başqa ölkələrdə çox yaşamamışam, Türkiyədən başqa, 5 il orada işləmişəm. Yəni, bizim insanlarımız, xüsusilə Bakı şəhərində yaşayanlar gəlirlər, hətta həddindən artıq bəzən qorxurlar, eşidiblər, yəni, ginekoloji xərçənglər barədə məlumatları var, süt vəzi xərçəngi barədə məlumatlılar, iltihabi xəstəliklərdən çox qorxurlar, cinsi yolla keçən xəstəliklərdən qorxurlar. Ona görə ən xırda şikayətdə və yaxud da hətta şikayətsiz belə, sizin dediyiniz kimi planlı şəkildə, planlı kontrol müayinə üçün ginekoloqa müraciət edən olur. Bir dənə mənim ağrılı yerim arzu olunmaz hamiləliklərdir. Arzu olunmaz hamiləliklərin biz qabağına keçə bilmirik də. Yəni, il olub 21-ci əsrin 21-ci ilindəyik. Hələ də qadınlar qorunmaq istəmirlər. Və hamilə qalanda elə danışırlar ki, elə bil ki, hardansa hamilə qaldım, necə olsa bir möcüzə baş verdi. Halbuki hamilə qalmaq qadının çoxalma funksiyasının bir parçasıdır və çoxalma da insanın 3 instinktindən biridir də. Yəni, gündə necə 3 dəfə yiyirsənsə, sən ayda bir dəfə hamilə qala bilərsən. Ona görə qorunmaq da... Əgər qadın özü bir sosial varlıq olmaq istəyirsə, sosial varlıq olduğunu iddia edirsə ki, mən bu fikirdəyəm ki, qadın bir insan olaraq sosial varlıqdır, o zaman sadəcə çoxalmaqla məşğul olmamalıdır. Tam tərsi, ailəsini tamamlayandan sonra qorunmalıdır. Yox, təbiət qadına, qadın həm də bir bioloji varlıqdır və təbiətin bir parçasıdır. İstəyirsə 15 dənə uşaq sahibi ola bilər. Bizim bunu qınamağa ixtiyarımız yoxdur. Amma istəmirsə, abort elətdirəcəksə, o zaman öz sağlamlığını riskə atmasın. Çünki abort bir cərrahi əməliyyatdır və müəyyən risklər daşıyır. Qorunsun, öncədən düşünsün. Bu hormonal tabletkadır, mən onu içmək istəmirəm. Qonşumuz və ya xala qızın əmsi nəvəsi deyib ki, bunun ziyanları var. Deməsin, hormonal tabletka dediyimiz o qoruyucu tabletkaların qoruyucu effekti elə nəyə desən deyər. Bir sürü başqa faydaları da var. Onlardan da içmək olar, spiral da qoydurmaq olar, başqa mexaniki vasitələrlə də qorunmaq olar. Ən yaralı yerim hamiləliklərdən qorunmaqdır. Onun dışında məncə bizim insanlarımızın sağlamlığına münasibəti heç də pis deyil. Ən azından Bakı şəhərində belədir. Bölgələrdə ihmallar ola bilər ancaq. Gənc qızların ginekoloqa getməsinə yenə də pis baxırlar, yoxsa? Ümumiyyətlə, bizdə hər şeyə pis baxırlar. Hətta pis baxmayana da pis baxırlar. Gənc qızların ginekoloqa getmək... Amma zamanı yenə də dəyişib. Kimsə insanların sərbəst həyat tərzi sürməsini pis qarşılaya bilər, buna zəmanənin pis yöndə dəyişməsi kimi baxa bilər, amma ən azından pis baxanların sayı son zamanlar azalır sanki. Və mən bugün haradasa yenə də burunlu kimisə işinə yeridənlər varsa, onların da daha çox pis adam olmağı ilə yox, onların işin gücünün olmamağı ilə əlaqələndirirəm. Və belə düşünürəm ki, yenə biraz ictimai-siyasi məsələlərə getdim tibdən. Belə düşünürəm ki, ölkədə bir məşğulluq olsa, təhsil də, işdə məşğulluq, iş yeri ayrı şeydir, işlə məşğul olmaq ayrı məfhumdur. İşdə oturub o qədər avaralıq eləyən var ki, ona görə insanlar işlə məşğul olsa, özünü inkişaf etdirməklə məşğul olsa, hətta iş təhsil bir yana qalsın, hobbiləri ilə məşğul olsalar, o zaman bəlkə başqaları ilə daha az məşğul olub, başqasına daha az pis baxarlar. Gənc qızlar daha çox müraciət edirlər, yəni ginekoloji problemləri ilə əlaqədar. Bunların içərisində aktiv cinsi həyat sürdürənlər də var, sürdürməyənlər də var. Sadəcə, yenə də deyirəm, infeksiyanı önəmsələr belə, cinsi yola keçən infeksiyalara önəm versələr belə, yenə də hamiləlikdən qorunmağa çox az yeri ayrılırlar. Ona görə də hamiləlikdən qorunmağa, hamiləliyə sanki bir qəza kimi baxırlar. Halbuki bu olan bir şeydir, türklər deyim ki, ola bilən bir, hər ay başlarına gələ biləcək bir hadisədir. Mütləq fürsətdən istifadə edib, bütün cinsi aktiv qadınları və çoxalma periodunu, reproduktiv periodda olan, yəni 45 yaşa qədər qadınların hamısına qorunmağı yenə də bu vasitə ilə yadlarına salmağı istəyirəm. Yəni, eşidirsiniz mediadan, filan yaşda gənc qız hamilə qaldı, nikahda olmadı qaldı. Arzu olunmaz hamiləlikdən gedir söhbət, nikahda olub-olmamağın məsələ dəxli yoxdur. Arzu olunmaz hamiləliklər heç xoş deyil. Bir
bu farklı bir bakış açısı da var meseleye ki biz arzu olmaz hüquq icazə versə belə arzu olunmayan hamiləliyi sonlandırdığımız zaman sadə dildə desək abort elədiyimiz zaman bir canlı orqanizmə qıyırıq. Amma demək də asandır da. Yəni abort eləmə, abort etmirəm demək asandır. Amma bu hamiləliyi özündə daşıyan bir qadın neynəsin indi? Yəni əgər heç bir şəkildə o sosial həyata uymursa bu hamiləliyi davam etdirib uşağı dünyaya gətirmək. Bu problemləri həll edəndən sonra abort olmasın demiyorlar. Tam yeni başqa bir mövzuya keçirəm abort mövzusuna, amma iki cümlə də deyim. Yəni bir qadına abort etdirmə deməmişdən əvvəl həmin qadını aborta sövq edən səbəblərin hamısını aradan qaldırmaq lazımdır bu sözü demək üçün. Əlbəttə sonu gəlib ideal cəmiyyətdə abort olmamalıdır ideal cəmiyyətdə. Sırf sağlamlığa ziyanlı olduğuna görə, eyni zamanda da canlı orqanizmə canlı bir orqanizm məhv edildiyinə görə. Amma abort olmaz abortu qadağan etməmişdən qabaq qorunmanı maksimal səviyyəyə çatdırmaq lazımdır, maarifləndirmək və digər üsullarla. İkincisi, hamiləlikdən qorunmanı. İkincisi, ola doğulacaq uşağın, uşaq meşhur nikahdan da olsa, nikahdan kənar da olsa, bütün sosial mənəvi problemlərini və doğan qadının həll eləyəndən sonra ona demək olar ki, sən düz eləmədin, uşağa qıydın. Biz bugün cəmiyyətdə nikahdan kənar uşaq dünyaya gətirəcək. Belki evində 3 dənə uşağı var, ailəlidir də. Amma milyon dənə sosial problemi var, mənəvi problemi var olduğu ailədə belə. Bu qadına biz 4-cü uşağı niyə dünyaya gətirmirsən, niyə doğmursan, abort elətdirirsən deyiriksə, əvvəlcə onun bütün maddi, mənəvi, sosial problemləri həll olunubmu sualını verməliyik özümüzə, cəmiyyətdə, şəxsi problemlərini özü bilər. Çox aydın və gözəl bir şəkildə suallarınızı cavablandırdınız. Təşəkkür edirəm. Çox sağ olun. Haradasa burada sualların aydın olmasının da bir xidməti var. Ona görə mən də sizə təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Sağ olun.